Birinci sual. Salam. Sizdən bir xahiş edirəm. Qəbristanlığa girəndə və çıxanda deyilən sözləri mənə yaza bilərsiniz. Əvvəlcədən çox sağ olun. Allah razı olsun. Yazırlar ki, Həzrət Əmir Əl-Möminin Əhl-i Quburun ziyarətində belə rivayət eləyibdi ki, buyurubdi Həzrət, elə ki istəyirsiniz qəbristana girəsiniz, bu sözü deyin. Bu sözü təkrar edin. Bismillahirrahmanirrahim. Esselamu ala əhli la ilahe illallah min əhli la ilahe illallah. Ya əhli la ilahe illallah və haqqi la ilahe illallah. Keyfə vəcəttum qavlə la ilahe illallah. Bu demək olar ki, Səlami Həzrət buyurardı qəbristanın əhalisinə, əhlinə ki, səlam olsun la ilahe illallah əhlinə. Yəni o şəxslər ki, daha yetişiblər bu sözə ki, Allah təkcədir, Allah birdir və Allahdan sonra başqa Allah yoxumuzdur. Buna yetişiblər. Ya əhlə la ilahe illallah. Keyfə vəcəttum qavlə la ilahe illallah. Necə tapdınız bu sözü ki, Allahdan başqa heç bir Allah yoxdur? Belə gəlir deyir və axırda belə yetirir ki, bu səlamlar bir şəxsdəndir ki, deyir dilində, yəni mən özüm ki, daxil oluram qəbristana, dilimdə deyirəm, Əsselamu aleykə, aleykum ya əhlə la ilahe illallah, mən özüm bu şəxsəm, min əhlə la ilahe illallah, mən özüm də la ilahe illallah deyən şəxslərdənəm, Muhammedun Rasulullah, Peyğəmbərin Peyğəmbərliyinə qail olan şəxslərdən və Əliyyun Vəliyullah və Həzrət Əmir Əl-Möminin vilayətinə qail olan şəxslərdən. Bəs, daxil olanda qəbristana bu söz deyilməyi tapşırılıbdır. Amma xaric olanda bir söz deyilməyibdir. Elə bu, daxil olanda deyilibdir ki, bu sözü təkrar edəsən. İkinci sual. Salam hacı, Quran ölənləri xəbərdar etmək üçün gəlib, yoxsa diriləri? Ona görə soruşdum ki, bugün gördüyüm videoda danışsın. Dinşünas deyirdi ki, diriləri xəbərdar etmək üçün gələn kitabı mollalar ölüyə oxuyub pul alır. Xahiş edirəm, mənim bu direktimə cavab yazın. Bu sualı veriblər ki, yaxşı, əgər Quran gəlibdir, diri insanları ayda və onları haqqa tərəf çəkə, biz nəyə görə ölülər üçün bu demək olar Quranı oxuruq? Əvvəla budur ki, bu sözü deyən düzgün dediği sözə demək olar ki, anlayışı yoxdur. Niyə ki, biz ölü üçün oxumuyox, bəlkə biz Quranı oxuyanda özümüzü oxuruq. Mən ki diriyən, istəyirəm Quranı oxuyam, özümü oxuyam. Ölü gedibdir, ruhu bərzəxdədir. Bəlkə mən bunun savabını göndərirəm. Oxumağın, diriyən, ölüyü oxumayam, bəlkə bunun savabını göndəriyəm. Bu ki, mən oxuyam, bu oxumağa savab verilir. Salavat deyirəm, savabı vardır. Zikr deyirəm, savabı vardır. Namaz qılıram, savabı vardır. Quran oxuram, savabı vardır. Hər bir şey ki, əməl Allah tərəfindən bəyənilir, bunların savabı vardır. Biz savabı göndəririk ölüyə. Bəlkə həmən Qur'anı tapşırılıbdır ki, camiədə, xalq içrə oxuyun. İndi bu oxumağa fərq eləmir. Molla oxusun, ya qeyri-mulla oxusun. Hər bir şəxs ki, düzgün eləyə bilsə Quran oxuyan, çünki müstəhəb əməldir, hər müstəhəb əmələ bir şəxs eləyə bilər pul ala. Mən istəmirəm salavat göndərəm. Sən deyirsən 100 salavat göndər mənim ölüm üçün, baş üstə göndərirəm. Amma pul alıram, heç problem yoxdur. Savab əməllərə pul almağın heç işğalı yoxdur. Amma vacib əməllərə heç unvanda eləmək olmaz pul alasan. Bəs, orada bir səhv anlayış vardı ki, biz dirilərə Quran oxumağı boşlamışıq, gedirik ölülərə Quran oxuruq. Yox, elə diri oxuyur, bəlkə onun savabını göndərir ölüyə. Sual soruşub ki, əziz qardaşımız, deyilənə görə İmam Zaman ağanın Əcəlallah Fərəcəhu Şərif Bermuda üçbucağında silahları saxlanılır. Bu doğrudur. Belə bir şey yoxumuzdur. Ayətullah Bəhcət rəhmətlikdən soruşdular. Allah ona rəhmət eləsin. Soruşdular ki, belə bir şey vardı. Cəziri Xəzra həmən Bermuda
demək olar ki, üçbucağıdır. Ağa buyurdu ki, hər yer ki xəzra olsa, yəni göyərti olsa, iman göyərtisi olsa, oradadır İmam Zaman. Orada xəzra deyilibdir İmam Zaman, xəzradədir. Xəzradan məqsəd hər bir yer ki, iman göyərtisi ola. Hər bir qəlb ki, orada iman göyərtisi ola. Bu ki, Həzrət Müsəlləs Bermudadadır, üçbucaqlı Bermuda adlı cəzirədədir. Həzrət Ayətullah Bəhçət buyurdu ki, belə bir şey yoxumuzdur. Bu, bir demək olar ki, hekayətə əsasən bu sözləri danışırlar. Deyirlər ki, keçmiş zamanda, məsəl üçün, şiyələr var idi, bir yerdə yaşayırdılar. Dedilər ki, sizə ərzaq hardan gəlir? Bunlar da dedilər ki, bizə Xəzra cəzirəsindən gəlir. Xəzra cəzirəsi haradır? Xəzra cəzirəsi həmən yerdir ki, şiyələrin düşmənləri ora daxil olanda qərq olurlar və demək olar ölürlər. Ona görə xəbər çatdıra bilmirlər başqa yerlərə. İndi bizlər deyirik ki, bəli, çünki Bermuda üçbucağında hər bir şəxs gedibdi, daha gəlməyibdi, bəs elə o ola bilər. O da nə demək olar hədisdir, nə ayədir. Bəlkə bir hekayətdir, ola bilsin, yalan olsun, ola bilsin, düz olsun. Amma konkret biz deyək, belə bir şey vardı, yox. Bəs üçbucaqda olmağı, silahları orada saxlamağı İmam Zaman ağanın heç bir yerdə gəlməyib, hədisdə və mötəbər olan yerlərdə gəlməyibdir. Bir də ki, ağamız haqqında bəzi kitablarda deyilir ki, ailəlidir, amma uşağı yoxdur. Bəziləri isə deyir ki, evlənməyəcək. Axı İmam Sadıq əleyhissalam buyurub ki, görürəm sanki bizim qaim salavatullah və selamu aleyh öz ailəsi ilə Səhlə məscidinə daxil olur və bu ətrafda demək olar ki, geniş məlumat istəyirdi bizim əziz qardaşımız. Əvvəla budur ki, İmam-ı Zaman ağanın ailə qurub-qurmaması haqqında bir mətləb yoxumuzdur. Biz deyirik ki, əgər İmam-ı Zaman ağa imamdır, bəs gərək Peyğəmbərin sünnətinə əməl eləyə. Peyğəmbərin sünnəti budur, ailə qurmaq. Bəs İmam-ı Zaman ağada gərəkdir ki, ailə qurur. Yox, əgər ailə qurmayıbdır, bəs sünnəti ayaq altına qoyubdur. Yox, əgər bir insan sünnətdən üz dolandırsa, ona deyərlər ki, niyə üz dolandırdı? Həzrəti İsa əla nəbiyyina və aleyhissalam da ömrünün axırına qədər, sonuna qədər ailə qurmadı. Sünnət sındırdı, demək olar ki, Allahın əmri ilə mübarizə apardı. Yox, şərait rast gəlmədi. O şərait ki, lazım idi ailə qurmağa rast gəlmədi. İmam Zaman ağamız da hər zaman şərait olsa ailə quracaq. İndi bu ki, ailə qurub, ailə qurmayıbdır, biz heç unvanda eləyə bilmərik. Gələk deyək və sabit eləyək, sübut eləyək ki, bəli, belədir, bundan başqa heç bir söz yoxdur. İmam Zaman ağa ailə qurubdur, yox. Çünki əlimizdə heç bir sənəd, dəlil, mədrəs yoxumuzdur. Bəs ağa ailə qurub, ailə qurmayıb bilmirik, uşağı vardır, yoxdur, yenə də bilmirik. O ki, İmam Sadı ağa demək olar, qardaşımız sual soruşub ki, buyurur, Səhliyə daxil olanda İmam Zaman ağa ailəsi ilə daxil olacaq. Səhliyə gəlib çatana İmam Zaman ağa nə qədər mənzillər soğuşduracaq. Ola bilsin, yolda ailə qursun. Amma ola da bilsin, bu vaxta qədər də ailə qurub. Bəs biz heç məlumat əldə yoxumuzdur. Heç dəlil sübut da gətirə bilmərik. Bir də ki, əziz qardaşımız soruşubdur ki, mən özümə qarşı səhv elədim. Bir anlıq hirsə qapıldım. Sonra özümə qarqış bəddua elədim. Sonra sözümün üstündə durmadım. İndi bunun vəzifəsi nədir? Bizim demək olar dinimizdə, şəriətimizdə, əhkamımızda bu vardır. Əgər and içsin Allahın adına, Allaha and olsun, daha mən bu işi görməyəcəyim. Qardaşımız sual soruşur ki, mən bəddua elədim, qarqış elədim ki, mən daha bu işi görməyəcəyim. Amma yenə də o işi gördüm. İndi necə olacaq? Bizim dinimizdə buyururlar ki, əgər and içsin, Allaha and olsun, daha bu işi görməyəcəyəm və demək olar ki, öz andının üstündə qalmasın, boynuma kəffara gəlir. Amma yox, belə hal olmadı. Demək olar ki, and içməyibsən, bəlkə elə deyibsən, Allah belə olması, belə olsa, belə olacaq. And içməyibsən, elə özün özüvə deyibsən, bir söz veribsən, o söz veribsən, sözün üstündə qalmayıbsan, ya bəddua eləyibsən, qalmayıbsan,
heç demək olar dində ona cəza mükafat yoxdur. Ərz olunsun bir sual ki, soruşmuşdular direktə, mən onu baxım. Əziz qardaşımız sual soruşmuşdu ki, niyə təlaq bizim xalq içində çoxdur və nə iş görək ki, təlaq azalsın? Əvvəla budur ki, əsas budur, insan düzgün ailə qura. Ailə qurmağında düz şərtləri yerinə yetirə. Bizim əhl-i beytimiz buyurubdur, ailə quranda əvvəlcə bax gör ki, o şəxsi ki, ondan istəyirsən ailə qurasan, əxlaqı necədir? Məsəl üçün, Peyğəmbərimiz buyurur ki, ehzəru min xidarı demən. O gülü ki, zibillikdə bitibdir, o gülə yaxınlaşmıyor. Dedilər, ya Rasulallah, bu necə güldür? Həzrət buyurdu ki, həmən qızdır ki, pis ailədə demək olar ki, boya başa çatıbdır, tərbiyyət olubdur. Ondan ailə qurmuyor. Necə ki, onun ailəsi səbəb olacaq, gələcəkdə sizə problemlər yaransın. Bəs ailə quranda gərəkdir ki, həmən şəxsin ailəsinə baxasan, necə insanlardılar bunlar? Sən əgər özün dindar şəxssən, gərəkdir dindar ailədən demək olar ki, qız alasan və ailə qurasan. Əgər dindar deyilsən, dindar gəzmə. Özün necəsən elə. Əgər yaxşı əxlaqın vardır, yaxşı əxlaqda bir şəxsi tap. Bu əxlaqı tapdın, əvvəlcə əxlaqa fikir verdin və sonra bəli demək olar ki, üzə də baxmalısan və ailəsinə də baxmalısan, maddi baxımından bunların vəzi necədir, bunlara da baxmalısan. Amma əsas əxlaqdır. Əgər əxlaq yaxşı olsa, demək olar ki, bu qədər təlaq olmaz, bu qədər boşanma olmaz. Bu ki, görürük, xalqımız içrə çoxlu boşanma vardır. Səbəbi budur. Şəxs baxır, o birisi şəxsin üzünə fərq eləmir. Qadın olsun kişinin, kişi olsun qadının. Üzünə baxır, üzü ilə, demək olar, üzündə olan şəklinə baxır, onunla ailə qurur. O halda ki, nə əxlaq nəzərdə tutur, nə din nəzərdə tutur, nə də heç bir zat. Elə ki, din nəzərdə tutuldu, əxlaq nəzərdə tutuldu, bu problemlər yaranmaz. Mən istəmirəm